Prezident İlham Əliyev noyabrın 23-də Çili Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Rodrigo Arkosun etimadnaməsini qəbul edib. Dövlətimizin başçısı Azərbaycanla Çilinin beynəlxalq təşkilatlar çərçivəsində və iki tərəfli formatda əməkdaşlıq etdiyini bildirdi. Prezident İlham Əliyev ölkələrimiz arasında ticarət, iqtisadiyyat sahələrində əlaqələrin qurulmasının önəmini vurğulayaraq, biznes dairələri arasında əməkdaşlığın yaradılmasının vacibliyini vurğuladı. Bu baxımdan ölkələrimiz barədə məlumatların insanlara çatdırılmasının önəmini qeyd etdi. Prezident İlham Əliyev qoşulma hərəkatına Azərbaycan sədrliyinin 2023-cü ilə qədər uzadılması ilə bağlı Çilinin göstərdiyi dəstəyə görə minnətdarlığını bildirdi. Azərbaycanın bundan sonra da sədr kimi qoşulma hərəkatına üzv dövlətlər arasında əməkdaşlığın gücləndirilməsi istiqamətində səylərini əsirgəməyəcəyini vurğuladı. Xoş sözlərə görə minnətdarlığını bildirən səfir Rodrigo Arcos ölkəsinin Azərbaycanla münasibətlərinin inkişaf etdirilməsində maraqlı olduğunu bildirdi. Eyni zamanda Azərbaycanın qoşulmama hərəkatına və Türk Dövlətləri Təşkilatına uğurlu sədrliyi ilə bağlı təbriklərini çatdırdı. Səfir Rodrigo Arcos Azərbaycanla Sakit Okean Alyansında müşahidəçi statusunda münasibətlərə xüsusi əhəmiyyət verdiklərini bildirdi. Post-Covid dövründə ölkələrimiz arasında daha sıx əlaqələrin qurulacağına əminliyini ifadə etdi.